23 yaşlı əsgər Sərvan Göyüşov döyüşlər başlayanda vətən borcunu yerinə yetirmək üçün özü könüllü olaraq müraciət edir. Evdəkilərə çoxdandır arzuladığı məqamın yetişdiyini deyib cəbhəyə yollanır. O da digər oğullarımız kimi vətən həsrətini sona yetirmək və heç vaxt görmədiyi torpaqlarımızı azad etmək üçün sona dək döyüşür. İndi həmin torpaqlarda şanlı Azərbaycan bayrağı dalğalanır. Sərvan kimi igid cəsur vətən oğulları sayəsində. Axırın dəfə bizlə, onda dedim ki, Sərvan, mənim adımda gələrsən, oktyabr 7 mənim ad günümüdür. Hə, o dedi ki, hafta, mənim bilmək olmaz, mən gələ bilməyəcəm. Hə, o da dedi, döyüş başladı, döyüşün 5-ci günü oğlum şəhid oldu. Deyir, əmir gözləyirəm, əmmin qanını almağa, atamın qanını almağa, torpaqlarımızı azad eləməyə hazıram. Çox vətənpərvər uşağıdır. Bəli, bunun əmrisi də iki gün düşüb. Ağdərədə sırxaman qısan əməliyyatında 1992-ci ilin iyunun 17-sində Göyüşov Tanrı verdi. Elə mənim o vaxtın bu vaxta qardaşım da ikinci tapılmayıb. Özüm də ikinci qrup qaziyəm, Qarabağ eləyəm. Hələ uşaqlıqdan hərbçi olmaq arzusu ilə yaşayırdı. 20-dən çox düşməni məhv edən Sərvan ailənin sevimli və igid övladı idi. Uşaqlıqdan vətən sevgisi ilə böyümüşdü. O, oktyabrın 2-sində Murov istiqamətində şəhid olur. Sərvan da fəxr edirəm. Fəxr edirəm ki, o mənim qaraşımdır. Yaman şəhətdə bizim hamımızın, şəhətlər ölməzdir. Dedi, gələcəm, bir yerdə olacaq həmişə, daima mən sənin arxanda həmi qaraş kimi. Yəni, mən də ona fəxr edirdim, yenə də fəxr edirəm. Döyüşlər başlayanda Tərtər rayonunda vətən olan borcunu yerinə yetirirdi 24 yaşlı Orxan. Hərbi xidmətdən təxliyə olunmasına 3 gün qalmışdı. İgidliyi və qorxmazlığı ilə tanınan Orxan, Suqovşanın alınmasında iştirak edib. Orxan çox şirin balı idi. Çox istiqanlı, çox mərfətli, qanacaqlı. Yaxşı bir evladı idi Orxan. Can atırdı eləcə getməyə əsgərliyinə. Getdi yaxşı da qulluğunu elədi. Qələbənin dadını da elə orada döyüş yoldaşları ilə çıxarıb. Lakin xain düşmən gülləsi Orxanı Hadrut uğrunda gedən döyüşlərdə haqladı və o qəhrəmancasına şəhid olur. Su qovşanda alandan sonra bax belə şadlıq eləyiblər, şəkil çəkdiriblər, oynayıblar. Sonra əfsuslar olsun o Hadrutda atılan qumbarada şəhid olur. Mən elə dedim ki, zəngəliyər danışar. Aynı onun da mənim ad günüm idi. Şəhid oldu, gəldi. Məndən narahat olmayın, mən uşaq deyiləm. Mənim 24 yaşım var, deyərdi atası Orxana zəng edəndə. Atası Şaiq Əliyev heç inanmırdı ki, oğlu şəhid olub. Sərvan Göyüşov və Teymurlu Orxan, onların hər biri şəhidlikləri ilə əbədiyyət qazandılar. Qələbə tariximizdə əbədi iz qoyanlardan oldular. Uğrunda canından keçdiyiniz vətən indi azaddır və bizə əmanətdir. Pərvin Əsgərli, ATV Xəbər.